Investors investisiya şirkəti sizi salamlar. Amerikada baş tutan Jackson Hole simpoziumu fonunda veriləcək açıqlamalar öncəsi dünya maliyyə bazarlarında zəif hərəkətlilik müşahidə olunur. Belə ki, Forex bazarlarında avronun dollara nisbətən məzənnəsi 1 dolar 18 sent ətrafında, Türkiyə valyuta birjalarında isə Türk lirasının qiyməti 3 lira 48, 3 lira 49 kuruş aralığında ticarət edilməkdədir. Əlva metallar bazarlarında da qızılın 1 unsi üzrə qiyməti 1280-1290 dollar aralığında ticarət edilir. Qeyd etmək lazımdır ki, bugün Bakı vaxtıyla saat 18:00-da Amerika Mərkəzi Bankının sədri Janet Yellen və saat 23:00-da Avropa Mərkəzi Bankının sədri Mario Draghi'nin çıxışları gözlənilir. Janet Yellen sentyabr ayında faiz artımı ilə bağlı və Avropa Mərkəzi Bankının sədri Mario Draghi isə yumşaq monetar siyasətin önəmliyi ilə bağlı danışarsa, biz avron dollar nisbətən məzənnəsində güclü ucuzlaşmanın şahidi ola bilərik. Bu, əlvan metallar bazarlarının qızıl qiymətlərinin də sürətli ucuzlaşmasına təsir edə bilər. Əlavə məlumatlar üçün isə investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.